Qoyunçuluqla məşğul olan aran təsərrüfatçılarının yun satışı ilə bağlı qarşılaşdıqları çətinlik artıq həllini tapıb. Sabirabad Sənaye məhəlləsində yun və boyaq bitkilərinin tədarükü məntəqəsi fəaliyyətə başlayıb. Qeyd eləyək ki, Sovetlər Birliyinin dağılmasından tədarük məntəqələri sıradan çıxdığından düz 30 ilə yaxını ildir ki, həmin min tonlarla məhsul göz görə-görə məhv olurdu. Əsasən, putraqları olmasın, qılanlı olmasın, yəni yunlar qılansız olsa daha yaxşı olar. Xanım Güləliyeva keyfiyyətli yunun necə olduğunu izah edir. Əslində, yunun uzunluğu ən azı 6 cm olmalıdır. Həmçinin ildə bir dəfə qırxılan qoyunun yununun seçilməsi də başlıca şərtlərdəndir. Amma bu hələ işin sonu deyil. Bu göstəricilərə cavab verən yunlar fermerlərdən alındıqdan sonra bir neçə mərhələdə təmizlənir. Ardınca ipliyi üçün daha münasib olan qoyunun bel hissəsinin yunu, ətək hissəsinin yunundan ayrılır. Təmizlənən yunlar rəngə görə də çeşidlənir. Bu, açıq boza gedir. Açıq boz bir çeşidlənir. Tünd boz bir çeşidlənir. Qara bir çeşidlənir. Ağımız da var, ağ da çeşidlənir. Bu minvalla indiyədək ümumilikdə 70 tona yaxın yun çeşidlənib. Təmizlənən yunların bir hissəsi artıq Sumqayıt Kimya Sənaye Parkında yeni tikilən yun əyirici boyaq fabrikinə göndərilib. Mütəxəssislər deyir ki, tədarük məntəqələri eləcə də yun emalı müəssisəsinin işə düşməsi xalçaçılığın, o cümlədən qoyunçuluğun inkişafına təkan olacaq. Fermerlərdən xahiş edirik ki, onlar gözəl, yəni yaxşı təsərrüfatlara yaratsınlar öz xeyirləri üçün. Onların yunları yaxşı olsa, təmiz olsa, alınan qiyməti yüksək dərəcədə olacaq. Yeni yaradılan yun əyirici boyaq fabrikində ilkin mərhələdə ildə 1500 ton kirli yun emalı olunacaq. Bunun 50%-dən xalça toxunmaq üçün yun ipliyi hazırlanacaq. Qalan 750 tonu təmizlənərək yun şəklində Respublika daxili və xarici bazarlara çıxarılacaq. Qeyd edək ki, Azərxalçanın balansında olan regional yun və boyaq bitkilərinin tədarükü məntəqəsi Sabirabad Sənaye məhəlləsində işə başlayan ilk müəssisədir. Burada Sabirabadla yanaşı ətraf 14 rayonun qoyunçuluq təsərrüfatlarında istehsal olunan yun qəbulu həyata keçirilir. Elman Əliyev, Elnur Əliyev, İTV Xəbər, Sabirabad.